Salam, həvəskarlar və qərarına yolaşdılar. Hər birinizi xoş gördük. Bu günin şərsləslərindən 5 müxtəlif sual, həmin o sualların izahına baxmış olacağıq. Suallar daha çox ittifaq sinifləndirmələri və abonentlərin e, belə deyək, maraq dairəsində olmuş olacağı üçün, onların qəbulu ilə buraxılış sualları ilə daha çox səsləşmiş olur. Amma floqlarında dinləyib götürəcəyiniz məqamlar ola bilər əlbəttə. Başlayaq sualımıza. 1-ci sual deyək ki, Dost məsləhəti birləşməsindəki birinci sözlə bağlı səhfi məğnəşdirmək lazımdır. Öncə gəl bu ifadəni yazmağa çalışaq bura. Dost məsləhəti ifadəsini sən ilkin olaraq müəyyənləşdir gör. Bu nə ifadə edir bizə? Dost məsləhəti demək, bu nədir? Dostum məsləhəti. Birinci tərəfi ı-nı yəriklə halı bərpa edə bilərik. Demək tapdıq ki, bunun halı nədir? Bu yəriklə halda olan sözdür. Aha. Yəriklə halda olan sözdür, amma sən ı-nı bərpa edirsən özün. ı-n orada yox idi. Yəni qeyri-müəyyən yəriklə halda olmuş olacaq. Bunun qeyri-müəyyən yiyəlik halda olmağa səbəb olan əsaslar var. Birincisi, qeyri-müəyyən yiyəlik halda olan söz ancaq nə sualına cavab vermiş olur. Qeyri-müəyyən yiyəlik halda olan sözün bircə dənə işləmə mövqeyi var. İkinci növ təyini söz birləşməsinin aslı tərəfi, əsas tərəfi yox. Daha sonra ikinci növ təyini söz birləşməsi müstəqil şəkildə ayrılıqda hər hansısa bir cümlə üzvü olmur. Bunların heç birini ifadə eləmiş olmayacaq. İndi bunları tapandan sonra qaydırsan sualı. Sən adətən bu kimi məqamlarda nə ilə çaşdıracaq? 1. Gətirib burada verəcək insan anlayışı bildirən söz. İnsan anlayışı bildirən sözdən yola çıxaraq variant təqdim edəcəksən ki, kim sualına cavab verir. Düşünəcəksən ki, dost, dost kim sualına cavab verər də, çünki insan bildirir. Amma qeyri-müəyyən yiyəlik alın, kim deyə bir sualı olmadığına görə, insan anlayışı bildirsə belə, dost sözü burada nə sualına cavab vermiş olar? Baxaq, müstəqil cümlə üzvü yoxdur, bəli. Birik ki, qeyri-müəyyən yiyəlik haldadır. Qeyri-müəyyən yiyəlik halda olan sözdə müstəqil cümlə üzvü olmaz. Kim sualına cavab verir? Ha, bax, burada artıq yanlışlıq oldu. Nə sualına cavab vermiş olur? Kim sualına cavab vermiş olmur? Qulurca sadədir, burası yerindədir. Amma birinci tərəf şərtə ödəmədiyinə görə doğru cavab olur B. Yiyəlik haldadır, doğru fikirdir. Addı qalə oxşar suala cavab vermiş olur. Bəli. Addı qalında nə sualı var? Həmçinin qeyri-müəyyən yiyəlik halında sualları var. Amə bunların bir-birindən fərqləndirən tərəfləri də var təbii ki. Müəyyən yərarı qala çevirlə bilər, bəli. Dost məsləhəti, dostum məsləhəti formasında işlədə bilərik. Daha sonra ikinci ə, suala keçid almağa çalışaq. Nə deyir ikinci sualımıza? Deyir ki, tərkibi kök 2 leksik, 2 qrammatik sıxımla uyğun gələn feildən düzələn sözü tapmaq lazımdır. Bax, sualın şərtində gedişat var. Birinci, sən kök 2 leksik, 2 qrammatik sıxımı tapmalısan. İkinci, sən o tapdığın söz hökmən nəyə məldir? Feildən düzəlməlidir hər ikisini nəzərə almalısan. Feldən düzələn olmalıdır. Biz düzəlməni tapmaq üçün nə edirdik? Sonuncu leksik şəkilçisini silirik. Sonuncu leksik şəkilçisini sildik. Bunun sol tərəfinə baxırıq. İndi gə B1 variantlara baxaq. Qalaqlanmışdır. Yazaq bu sözləri B1. Daha sonra yazıçılardan Aha. Sonra yolxucudur. Yerdə desən çatmır burada. Yolxucudur. Dansora qorxudulmuşdur. Və nəhayət həvəsləndirmirlər. Həvəslən deyirlər. İndi tərkibinə görə təhlilə baxırıq. Qalaqlanmışdır sözündə sözün kökü qalmaqdır. Burada qalmaq hansı mənadadır? Qalmanın bir mənası var. Ud vurub yandırmaq. Nə isə od vurursan yandırırsan. Bir mənası var qalmaq üst üstə yığmaq mənasında. Bax burada həmin o mənanadadır. Düşünürsən ki, müəllim niyə qal olmaz sanki? Çünki onu gətirib kimsə yığmasa üst üstə, yəni onu qalamasa hər ansa bir zibildir, hər nə isə. O orada qalaq variantına düşməs. Demək qalamaq felindən qalaq yaranır. Burdan qalaq lamaq feili yaranır. Bax fikir ver, ma qoyub yoxlayıram. Sonra qalaq lanmaq yaranır. Qalaqlanmışmaq olmur. Demək bu qrammatikdir qalaqlanmış dırmaq da olmur demək bu da qramatikdir. Aha. Sonra yaz, yazmaq felindən yazı ismi, yazıcı. Sual verirəm kimlərdən? Sual əvəzliyini saxladım istəyə fikr ver. Kimlərdən. Burda da var. Hər ikisində sual əvəzlinə saxladığın hissə olacaq necə şəkilçi? Qramatik şəkilçi. Sonra qorxudulmuşdur sözündə yox, yolxucu qaldı. Burda sözün kökü olur yol. Yol ismini götürəcəksən sözün kökü. Sözün kökü fel deyil burada və hansı mənada? Yox, getdiyimiz yol yox. Bunu bir növ anatomik mənada yanaşacaqsan. Məsələn, nəfəs yolu, ağız yolu, burun yolu. Bu mənalardan yola çıxırsan. <coughs> Məsələn, xəstə adamların dairəsindəsən, onların nəfəsindən sən nəfəs alırsan və nəfəs yolu ilə yoluxmuş olursan. Bu olur yoldan yolux, yoluxucu dır. Sonra qorx sözün kökü, qorxudulmaq sözündə sözün kökü qorx felindən sonra qorxu ismi, qorxut feili kimi götürməyin niyə? Çünki o formada təhlil edəsənsə oxunluq olacaq. Birincisi, isimləndən fəilə gətirən t şəkilçisi, ı şəkilçisi yoxdur. İkincisi, bunu tapmaq üçün bunun ı hissəsindən sonra bir maqmək yapışdır. Qorx, qorxmaq olmur belə bir şey. Belə bir şey olmadığına görə demək parçalamayacaqsan. Qorxu, dulmaq, mışdır da qrammatik. Həvəs sözün kökü, həvəsləmək deyə fəil yoxdur, düzdür? Həvəs lənmək, həvəsləndirmək M görürsüzsə bunu 2 qramatikə ayırın. Çünki m inkar irindiki zamanlar şəxsənə olmuş olacaq. İndi hamısının tərkibinə görə təəllüğün tapmışıq. Bizə nə deyirdi? Buradan bir fərqli rəng seçsək, aha. Bizə deyirdi ki, kök 2 leksik 2 qramatik sxeminə uyğun gəlsin. Baxıram ki, burada 3 qramatik var. Həvəsləndirmirlər sözünü siləcəm gəlsin. Bunu variant olaraq götürə bilmirəm. Sonra qorxudulmuşdur. Bunu saxlayıram. Yolxucudur da silirəm gedir. Bunu da cavab kimi nəzərə ala bilmərəm çünki burada ə, bir qrammatik var. Daha sonra birinci də üç leksik vardı, bunu da sildim getdi. Qaldı iki variant arasında. Yəni yazıçılardan sözü və hansı variant arasında qorxudulmuşdur sözü. Bunların içərisində bəs bizim cavabımız nə olacaq? İndi sualın ikinci tərəfinə baxıram. Mənə deyirdi ki, feildən düzələn fel. Aha, feildən düzələn söz deyil bizə. Çığını sildim burada, qalır nə? Yazı ismi qalır. Yazı ismi qaldığına görə burda. Mənim şərhətim ödəmədi. Mənə feldən düzələn söz lazım idi. Bunu da sildim. Getdi. Yerdə qaldı hansı söz? Qorxudulmuşdur sözü. Demə bizimlə cavabımız olar bu söz. Çünki burada biz ılıs iləsə olsaq qalır qorxutmaq. Qorxutmaq felindən qorxudulmaq formalaşmış. Olur cavab D variantı. Daha sonra 3-cü sual. Hansı cərgədəki isimlərin hamısına saitlə başlayan hal şəkilçisi artırdıqda söz kökündəki ikinci sait düşür? Bular bəzi qrup sözlər var ki, həm milli, həm də alınma sözlər qrupları var ki, yerinə görə bu şəkildə fərq yaranmış olur. Bunları ya söz olaraq əzbərləyəcəksiniz, ya da ki, nəzərinizdə də saxlaya bilərsiniz. Çünki milli mənşəli sözlər əsasən, hamsını demirəm, əsasən bədən üzləri ilə bağlı olan sözlərdir ki, onlara sadəcə mənsubiyyət qoşanda söz kökündə düşmə olur. Alınma sözlərdə həm hal, həm mənsubiyyət qoşanda söz kökündə düşmə olur. Məsəl üçün, 3-cü sualda baxaq. Bizə nə lazımdır? Hamısında "s" hərfi ilə başlayan hal şəkilçisi artıranda. Burda fikri versən çiyin, bədən üzvü ilə bağlı olan bir sözdür. Çiyin sözünə sən hal şəkilçisi qoşası olsan, çiyin ət. Düşmə olmayacaq. Getdi. Sonra qarın, bədən üzvü ilə bağlıdır. Atdın getdi bu da. Yenə çiyin burada da var. Çıxartdın. Sonra E variantında nağıl sözü var. Yadda saxla, nağıl, taxıl, paxıl, üfək, şərik bu kimi sözlərdə saitlə başlayan nəsə qoşsan düşmə olmur. Bunu da belə çıxartdın, cavab qaldı C. Fəsil, cisim, nəsil, zehin. Bunlara saitlə başlayan istəyəsən hal, istəyəsən mənsubiyyət şəkilçisi qoşsan söz kökündə düşmə olacaq. Yəni fəsil sözün yönlük haldaşda dəsə olsan belə olacaq. Fəslə. Cisim sözün yönlük haldaşda dəsən cismə olmuş olacaq. Digərləri də o formada. 4-cü sual. Cümlədə qoyulmuş durğu şərtlərini düzgün şəkildə müəyyənləşdirmək lazımdır və ardıcıllıqla bir yerdə. Bizə nə deyir? Deyir ki, "Vahid gecikəcək" deyə mənə mesaj atdı. Bax, fikir versəzsiz, deyə mənə mesaj yazdı. Bu hissədə bir danışıq yoxdur. Vasitəsin nitlərdə durğu şərtlərini müəyyənləşdirmək üçün bir danışıq olan hissə var. Danışıq Hansı ki, onun vasitəsindən bir məlumat çatdırmış olur. Bir də təsvir olan sahə var. Hansı ki, orada məlumat yox, prosesi sənə bir növü izah eləməyə çalışır. İndi sən burdan yola çıxırsan, Vahid gecikəcək. Bu bir danışıqdır. Aha, danışığı gəhsünə yaz danışıq. Deyə məna mesaj yazdı. Bu təsvirdir. Görsənmi? Hadisəni sənin üçün təsvir eləyir. Bu bir təsvirdir. Onu gözləyəkmi? Bu da bir danışıqdır. Bak, bu formada uyğunlaşdırırsan, bunu vasitəsiz nitqə çevirəndə məntiq nədir? Danışıq olan hissələrə V yazırsan, təsvir olan hissələrə də M yazırsan. Vasitəsiz dilinə uyğunlaşdıranda, demək sənin burada vahid gecikəcək ifadən vasitəsiz nitqdir. Yəni kiminsə danışığıdır. "Dia mənə mesaj yazdı." Onu sənə çatdıran adamın, yəni müəllifin sözləridir. "Onu gözləyəkmi?" Bu da yenə bir danışıqdır. Aha. İndi Əməlinin e, sözü ortada gəlirsə, biz məlifin sözünün soluna, sağına vergül tire işarəsini qoymalıyıq. Yəni deyə mənə mesaj yazdı. Bütövlükdə məlifin sözüdür. Bu bütövlükdə bərabərdir dedi sözünə. Necə ki, təsəvvür elə dedi sözü cümlənin ortasına gəldiyini eşənsən, dedinin soluna, sağına vergül tire işarəsi qoyursan. Eyni məntiqə gəlir, bura tətbiq edəcəksən. Yəni gəlirsən, Vahid gezəcək vergül tire, deyə mənə mesaj yazdı vergül tire. Yazdın bunu ortaya. Onu gözləyəcəyi m sual ədadatı ilə bitir deyə burada sual işarəni bağlayacaqsan. Və vasitəsinə başlayır. Hər hansısa bir dialoq forması verilməyib burada. Əvvələ dırnaq işarəsini açırsan, sonda da dırnaq işarəsini bağlayırsan. Demək, bizim burada işlənməcək dırnaqlarımız, 2 vergül, 2 tərəfimiz və sonda da sual işarəsi işlənmiş olur. Cavab olar E variantı. Daha sonra 5-ci sual. İxtiyar sözünün leksik təhlilində olan fikri seçmək lazımdır. İxtiyar sözünün mənalarını fikirləşəncə, ixtiyarın bir mənası seçim mənası var. Yəni belə deyək, mənim ixtiyarım yoxdur, mənim seçimm yoxdur bu mənada. Bir də deyək, ola bilər qoca mənasında, yaşlı mənasında işlənə bilər. Aha. Demək bu söz iki müxtəlif mənanı ifadə edir. Həm isim ola bilər, düzdürmü? Həm sifət ola bilər, həm iki leksik məna ifadə edir fərqli, həm iki qrammatik fərqli məna ifadə edir. Demək ki, necə sözdür bu? anonim olan bir sözdür. Aha. Cavanlıq sözü ilə antonim olan mənası var. Cavanlıq sözündə lıq var. Hər hansısa bir sifət, məsələn, yaxşılıq, pislik, gözəllik, sifət plus lıq görürsənsə, bu artıq isim formalaşdırmış olar əsasən. Demək, cavanlıq sözü isim olduğuna görə, sən cavanlıq və qoca, yaşlı sözlərinin bir-birinə antonim düşünə bilməzsən. Niyə? Çünki qrammatik mənaları fərqlidir. Antonim və qrammatik mənalar, yəni nit hissələri hökmən eyni olmalıdır omonimdir. Bəli. Məna taylanın hər ikisi isimdə. Bu bu yanlış oldu. Çünki bir məna tay sifət, bir məna tay isim dedik. Yaşlı sözü ilə sinonim ola bilən omonim sözdür. Bəli, omonimdir, yaşlı sözü ilə də sinonim ola bilər. Deməcə cavabımız olacaq C. Seçim sözü ilə sinonim ola bilən, amma omonim olmayan sözdür. Axı bu söz omonimdir dedik. Getdi. Omonimli, sinonimli olsa da antonimi yoxdur demə ixtiyar qoca deməkdir ixtiyar cavan bu sözləndə antonim ola bilər demə antonim yoxdur ifadəsi yanlışdır belə ümumi 5 sualla bağlı deyəcəyimiz qaydələr bunlar inşallah ki bunlardan sizə fəydəsi olmuş oldu